Salam benim değerli izleyicilerim, benim canlarım. Sizi inandırım ki çok mükemmel, devlet suyu, ışığı, gazı olan çok güzel evimizin təqdimatına gelmişim. Evimiz koridor sistemi 3 otaqdan ibarətdir. Həyətinə rahat bir şəkildə hətta 2 dənə maşın sığa bilər. Dəyərli xanımlar, gözəl xanımlar, çox geniş podvalı var. Artıq əşyalarınızı qoya biləcəyiniz, hətta içi də qupqurudur. Ətraflı şəkildə Rövşən bəy hamısını təqdimatda göstərəcək. Evin dörd bir tərəfinə, çevrəsinə fırlanma olub. Koridor sistemi olmağı da ki, bizim üçün böyük bir avantajdır ki, orada özümüz üçün ayaqqabılıq, dolab yeri hazırlaya bilərik. Dəyərli xanımlar, ilk öncə Rövşən bəyin əlaqə nömrəsini deyirəm. Dəyərli bəylər, 051 558 0828. Aysu xanımın eləcə də nömrəsi 055 570 96 40 zəng edərək bu gözəl və möhtəşəm həyət evini əldə edə bilərsiniz. Dəyərli xanımlar, dəyərli bəylər, indi isə nə edirik? Çaylarımızı, qəhvələrimizi alırıq, yudumlaya, yudumlaya. Rövşən bəyin təqdimatında qarış-qarış evimizi gəzirik. Buyurun. Ya Allahın adı. Bismillahirrahmanirrahim. Salam aleykum dəyərli əziz YouTube, TikTok izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində sizlər üçün çox möhtəşəm, sağa gedən yolda, yola yaxın ərazidə mükəmməl bir həyət evinin çəkilişinə gəlmişik. Evimiz çox geniş evdir. Qruqom evin ətrafını fırlanmaq olur, dəyərli dostlarım. Kombi xəttimiz, novlarımız yerdən kürsülü və cütdaş olan bir həyət evidir. Evin ön görünüşünü görürsüz, dəyərli dostlar. Dəmir darvazası, ön görünüşü çox səliqəli və çox keyfiyyətli bir evdir. Hətta burada yolka ağaclarımıza qədər dəyərli dostlar əkmişik. Evimizin böyür və arxa tərəfinə keçək. Sizlər üçün ətraflı göstərim. Niyə də göstərməyək? Gördüyünüz kimi fırlanmaq olur, novlarına qədər atılıbdır dəyərli dostlar. Kanalizasiya xətti, şambodu Binə qəsəbəsində hər yerdə elədir. Kim desə ki, kanalizasiyam var, dövlətli yalan demiş olar. Dəyərli dostlarım, dövlət şirin suyu var, qazı var, işığı var. Hər bir kommunalları var. Gəl, köç, gir, yaşa. Allah xeyrizi versin. Yerdən 6 daş kürsülü, qoşa daş, 6 da dəyərli. Əslində bu ev 9 daşın üzərində tikilibdir. Podval hündürdür. Dəyərli dostlarım, baxın keçirik evin koridoruna. Sərbəst, geniş koridor. Kompakt tikili bir evdir. Evimizin gözəl, geniş, iri bir, belə bir mükəmməl zalı. Sonra evimizin xanımlarımız üçün gözəl belə səliqəli bir mətbəxi. Evimizin gözəl belə bir yataq otağı gördüyünüz kimi. Və burada yenə digər bir dəyərli dostlarım yataq otağımız mövcuddur. Və evimizin son olaraq da sanitar qovşağı buradır. Dəyərli dostlar, real alıcı olsa, qiymətdə razılıq olsa aksesuarlarını da yerləşdirərək təhvil vermək olar bu evə. Mütləq, mütləq, mütləq. Aysu xanımın əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Zəng et gəl, evin olsun dəyərli dostlarım. İnşallah zənginizi gözləyəcəyik. Buyurun, qiymət 50 min Azərbaycan manatı. Real alıcıya yerində endirim də olacaq.